hansı şəhərdə nə tər yaşayacaq, Balaşı şəhərdə olandan sonra necə yaşayacaq. A bu gün elə bir vəziyyət yaranıb ki, Quran haqqı, a orada döyüşçüdür, şəhid da gətirib valideyn üstünə atır, deyir ki, sən yalandan il, geri döyüş şərəfindədir, balan özünü özünü öldürdü. Çünki pul verməmək üçün, şəhidi adı verməmək üçün də artıq bu hakimiyyət belə bir şərəfsizliyə eləyir. Allahıma and olsun deyirəm, Kur'an'ıma and olsun deyirəm. Bəoğlu öyrəyimizi yaradan Allahımd olsun deyirəm. Bunlar bu qədər artıq şərəfsizliyə əlavədir. Artıq Erməni, Erməninin Strayperdən vurduğu, vurduğu, hansı ki qabağından vurdu ha. Azərbaycan hökuməti çıxıb bəyanət edir ki, deyir, əsgər ehtiyac çıxdı, öz üzünə vurub öldürür. çünki şəhriyə bax elə birisi gəlibdi bir keçən həftə. Atıblar valideyn silə ki, get balan şəhər üç idi. Öz özünü öldürüb. Hə və yazığı deyilmi bu kasıplara? Elə ömür boyu ancaq kasıb gəb şəhid olmalıdı? Hə və belə anlayım da qardaş, anlayın ki bu oyundur da ha da. Bəs sürün da da bu oyunda axı. Mən də boynuğum cırıldı axı, anlayın da. O boynoğunlar və belə bəzi boynoğunlar çıxı deyir ki, deyir, vətən kasplarçındır. Biz namusumuzu qoruyuruq. Ay, nə bilm, nəyə qoruyuruq? Ha, hə, sənin yaşı, vətən deyirsən, namusundur, düzdür? Vətən deyirsən, namusudur. Hə, sənin namusu İlham Əliyev cəmin namusluğu idarə eləyir axı. Sən o namus dediyin torpağı Zakir Həsənov kimi namussuz, dəyətsiz biri idarə eləyir axı. Sərsən namusstandarsısan. İlham Əliyev cəmin namussuz bu gün gəlibsən, namussuzsundur, oğru. namusu o tapdalayır. Ya bundan da hani şey sen. Özümüze gelin, Dayı millet özümüze gelin artık. Ermeni kadar da olmadı. Ermeniler bugün Ermeni'de Ermeni o əsker alanları çıxır etiraz edilir. Onlar necə elə biz de eləyəyində kardeşler. Sen de etiraz elə da, deyin ay İlham Əliyev. Mən zilimlə, zillətlə oğul büyütmem. Mən sən aparıb qırdırasan. Bak yazıb bura, dur. Və görsən, çürpəisə də şərəfsizlə oğraxdı binamızdı bunu yazan. Bizəniyə görə. Çünki müharibənə, bu hərbi olanda bu tur oldu. Bunun müharibə ifadəti yoxdur. Müharibə olanda bu qaçaza mənasının tuman altında gizlənməncəy. Müharibədə birisi kimləri döyüşür? Azərbaycanın namus şeyə qeyrət, namus şeyləri o. Bax, onlar döyüşür. Qanında siz necə? İnam Əliyev də bilir axı ölkənin. Ölkənin şeyini bilir axı. Şahdamarları tutub İnam Əliyev. İnam Əli bu ölkənin şah bilir ki, bir də tırka versə müharibə tırkası. Camaat hamı qaçaca vuruşmağa. Öz ev ulaqlarını, balalarını çıxaraca olur ölkədən. Olanda yenə çatıb oldu. Ba